Herkese salam. Kanalıma xoş gəldiniz. Bu videoda mən soyuq ayların əvəz olunmaz və dadlı yeməklərindən biri olan xəşlinin hazırlanma qaydasını sizinlə bölüşəcəm. Keçək hazırlanma qaydasına. Əvvəlcə qazanda 1 litr su qaynadıram. Qaynadıqdan sonra suya duz və kərə yağı əlavə edirəm. 1 stəkan yarım unu az-az əlavə edib durmadan qarışdırıram. Qarışdıra-qarışdıra su əlavə edirəm. Çoxlu qarışdırdıqdan sonra yenidən yarım stəkan su əlavə edib qazanın qapağını örtürəm. Xəşinin üzərinə zövqə görə ərinmiş kərə yağı və tut bəhməzi əlavə edirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like atmağı və kanala abunə olmağı unutmayın.